Info Xəbər kanalından hər kəsi salamlayırıq. Kanalımıza abunə olmağı və süjetlərimizi bəyənməyi unutmayın. İndi isə köçək xəbərə. Gürüz-Qafan yolunun Vorotan hissəsində yerləşən Azərbaycan Polis İdarəsinin əməkdaşları İran yük maşınlarının sürücülərindən öz ərazilərindən keçmək üçün 130 dollar nağd pul ödəmələrini tələb edirlər. Bu barədə Ermənistandan Sivilnet saytı yazıb, İranlı sürücülərlə söhbət edən saytın müxbiri Qorqut Osunyan qeyd edib. İranlı sürücülərin sözlərinə görə Azərbaycan polisi onları dayandırıb və Azərbaycan ərazisinə daxil olduqlarını bildiriblər. Azərbaycanlar hər sürücüdən 130 dollar tələb ediblər. Sürücülər pul yoxdur dedikdən sonra Azərbaycan polisi sürücülərin pasportunu və maşının sənədlərini götürüb onlara deyilib ki, pul geri dönəndə ödənilməlidir. Azərbaycanlılar Karmakar yaxınlığında, eləcə də Vorotan yaxınlığında Azərbaycan Respublikası ərazisinə girirsən sözləri yazılmış böyük üç dilli bir işarə qoyublar. Xatırladaq ki, sentyabrın 12-sində saat 12:00-dan etibarən Evazlı qəsəbəsinin Azərbaycan nəzarətində olan hissəsində Gürüz-Qafan dövlətlər arası yolun Vorotan qəsəbəsi yaxınlığında İran nömrəli yük maşınlarının sürücüləri və yük sənədləri Azərbaycan Respublikası polisi tərəfindən yoxlanılır.